Qədim insandan miras qalan bütün xəzinə bu otaqlarda yaşayır. Arxeoloqların ən maraqlı tapıntıları ilə tanış olun. İstanbulu Çəkiliş Pavilyonunda fəth edən Türk kinematografının yeni işi Fetih 1453 filmi haqda bilmədikləriniz. Çini və büldür material necə süfrəyə çıxıb? Çəngəlin vətəni haradır? Masada sənət yaradanları izləyin. Mədəniyyət bax bugün gördük. Görkəmli rejissor Şeyx Əbdülü yaxından tanıyın. Həftənin əsas mədəni hadisələri sənətkarda.